Hədisdə var buyurur, kim Allahı zikr eləsə, Allah onu sevər. Allah səni sevsə, sən də Allaha aşiq olacaqsan. Həyatın əsl mənası bundan ibarətdir. Ki, sən səni yaradana aşiq olasan, sən səni yaradan varlığı sevə biləsən, bu ömrüvü məhəbbətlə keçirdə biləsən, əsl mənası onda olur yaşayışın. Çünki Allahı tanısan, başa düşəcəksən ki, sənə pislik eləməyib. Allahı düzgün şəkildə xatırlasan, Allahı düzgün şəkildə tanısan, başa düşəcəksən ki, sənə ancaq yaxşılıq eləməklə məşğuldur. Sən günah eləyirsən, itaətsizlik eləyirsən, qarşılığında o sənə yaxşılıq eləməklə məşğuldur. Mən ona günah eləyirəm, itaət eləmirəm, o mənə neymət verir, o məni sevir, o məni bəndəlikdən çıxartmır. İnsan bu səhnələri görəndə acizliyin başa düşür və aşiq olmağa çalışır. Çünki belə Allahı sevməmək mümkündür. İnsan dünyada belə bir insan tapa bilməz ki, ona pislik eləyəsən, o qarşılığında sənə yaxşılıq eləyər. Bu ancaq Allahda olan bir şeydir. Allahdan başqasında belə bir şey yoxdur. Birinə bir dəfə, iki dəfə, beş dəfə pislik eləyərsən, axır qayıdıb sənə pislik eləyəcək. Allahda belə deyil. Ona görə gərək bu Allahı sevəsən. Allahdan qeyrisinə olan məhəbbətin qiyməti yoxdur. Ey pənahım, bir pənahım əvvələ Teşnə qamim, bir niqahım əvvələ Çox düdürmüm, bu siyahım əvvələ Sən əmr eləyir, qabağını doldurun. Sən günah eləməklə məşğulsan, Allah əmr eləyir, bu bəndəmin neymətlərin daha artıq verir. Bəlkə bir gün deyə, bu neyməti mənə kim verdi? Bəlkə bir gün yadına düşə kimsə buna neymət verir, xəcalət çəkə bəndəm. İlahi, sən o kəssən ki, pis eləyənə yaxşılıq eləyirsən. Sənə pis eləyirlər, sən qarşılığında yaxşılıq eləyirsən. Sən həmin varlıqsan. Hər kim günah eləyir, əmr eləyirsən, qabağını doldurun neymətlə. Ki, bəlkə bu insan xəcalət çəkdi. Ya həsrətən ələl ibad. Əfsus sənə, ey bəndəm. Mən sənin üçün peyğəmbər göndərirəm. Peyğəmbər göndərirəm ki, səni hidayət eləsin, cənnətə aparsın, sən o peyğəmbərə daş atırsan. Mən sənin yaxşılığın üçün 124 min peyğəmbər göndərdim, hamısına daş atdırır. Əfsus sənə. Sənin yaxşılığın üçün gəlib bu. Sənin hidayətin olmasaydı, bu heç dünyaya gəlməyəcəkdi. Sənə görə dünyaya gəlib, sən sənə görə dünyaya gələnə daş atmaqla məşğulsan. Amma bu əməlin qarşılığında yenə də neymət verir Allah. Neymətlərinin qarşısını kəsmir. Amma bizi qapısından qovmur. İstəsən, tövbə eləyəsən, qaydasan, buyurur, mən səndən küsməmişdim, sən məndən küsmüşdün. Bağbansan gəlmişəm Mihmanəm, mizbansan gəlmişəm Öz anamla mehribansan gəlmişəm İnsan gərək ibadətindən biraz xəcalət çəksin. Bu ibadət ki, biz eləyirik, bu ibadətdən gərək xəcalət çəkək. Oturaq bir gün özümüzü qoyaq öz qabağımıza. Özümüz öz ibadətlərimizə baxaq, ey ilahi, bu ibadət ki, mən eləyirəm, mən bu ibadətdən xəcalət çəkirəm.
mən bezdim xəcalət çəkməkdən. Nə qədər insan xəcalət çəkir? Bu oruz ki, mən tuturam, mən bu oruz tutmaqdan xəcalət çəkirəm. Bu namaz ki, mən qılıram, mən bu namazdan xəcalət çəkirəm. Yorulmuşam artıq xəcalət çəkməkdən. Sən məni düzəltməsən, mən özüm düzələ bilmirəm, ilahi. Gərək sən məni düzəldəsən, mənim ixtiyarıma bıraxsan, mən düzələ bilmirəm. Neçə ildir ki, ibadət eləyirəm, düzələ bilməmişəm. Bundan sonra da çətin düzəlir. Ramazan ayının yarısı gedib, mən düzəlməmişəm. Bundan sonra da ümidim azdır. Gərək sən məni düzəldəsən. Alimlərdən biri dua eləyirdi. Dedi, ilahi, sən Quranda demirsən ki, hər kəs mənə tərəf bir addım gəlsə, mən ona tərəf 10 addım gələrəm. Buyurdu, ilahi, mən o qədər acizəm ki, sənə tərəf heç o bir addımı da gələ bilmirəm. Sən öz rəhməti və xatir mənim əlimdən tut, mən bir addımı atım, ondan sonra mənə tərəf 10 addım gəl. Yoxsa məni gözləsən ki, mən sənə tərəf bir addım gəlim, mən gələ bilmirəm, mən heç o bir addımı da gələ bilmirəm. Biz nə qədər də pis olsaq, yenə də sənin bəndənin. Yenə də biz sənə iman gətirmişik. Biz nə qədər də günah eləsək, iman gətirmişik. İlahi, sənə iman gətirən bəndəni necə cəzalandıracaqsan? Biz axı bu dünyada iman gətirmişdik. Biz ona görə günah eləmirdik ki, ilahi, səni xoşlamırdıq, səni sevmirdik. Buna görə deyirik ki, bizim sənə məhəbbətimiz yox idi. İlahi, bizi nəfsimiz aldatdı. Biz nəfsimizə uyduq, şeytan bizi aldatdı, günah elədik. Biz səni sevirik. Günahımızın səbəbi səni sevməməyimizə görədir. İlahi, səni sevəni özündən necə uzaqlaşdırarsan? Biz dünyada iqrar edirik, dilimizlə deyirik ki, biz səni sevirik. Biz sənin rəhməti və sənin güzəşti və pənah gətirmişik, ilahi. Sən bizi rəhmət sifəti ilə çağırmışsan, biz o rəhmətə pənah gətirmişik. İlahi, sənə ümid bəsləmişik, sənə ümid bəsləyən bəndəvi necə naümid eləyərsən? Necə ümidlə gələn bəndəni qapından qovarsan? Sənin rəhməti və sığınan bəndəvi necə cəhənnəmdə yandırarsan, ilahi? Bir cavan günah eləmişdi, oğurluq eləmişdi. Bir müddətdən sonra gəldi kimin ki evində oğurluq eləmişdi. Gəldi, dedi ki, mən sənin evində oğurluq eləmişdim, etiraf eləyirəm. Dedi, səni nə vadar elədi ki, axı sən etiraf eləyirsən, onsuz da heç kəs bilmirdi. Oğurluğumun üstü də açılmamışdı, bən niyə etiraf eləyirsən? Dedi, ümidlə gəldim qapıva, ümid bəslədim ki, sənin qapıva gəlim, etiraf eləyim, etirafdan sonra sən məni cəzalandırmazsan. İlahi, bir insan onun qapısına ümidlə gələni bağışlayır. Biz sənin qapıva bu ümidlə gəlmişik. Ümidlə gəlmişik ki, günah da eləsək sənə iman gətirmişik. Səni düzgün şəkildə zikr eləyə bilmirik, amma çalışırıq düzgün şəkildə zikr eləyə.